Harda ürəyaşan nəğmə eşitsən, dinləsən ürəkdən qopan bir hava, görsən qonaqsevər bir il, bir oba, deməli əzizim bizim evdəsən. Şəkidə, Şirvanda ya da evdəsən, Arazın ya Kürün qırağındasan, bir söz Azərbaycan torpağındasan. Hər vaxtınız xeyir olsun əziz dostlar, mehriban qonaqlar. Bugün biz doğma Azərbaycanımızın qədim bir mahalında, öz tarixi ilə, keçmişi ilə öyünə biləcək Şirvan mahalında, Kürdəmir rayonunun Molla kənd kəndində Rauf qardaşımın həyətində, onun iki gül balasının, Əli və Həsənin kiçik toy məclisidir. Bu gözəl toy münasibəti ilə mən kiçik bəylərimizə Allahdan uzun ömür, atalı, analı, xeyirli, uğurlu bir ömür arz edirəm. Və ata, anaya gözlərimiz aydın olsun deyirəm. Rauf qardaşıma, Gülxar xanıma arz edirəm ki, bu kiçik bəylərin, böyük toylarını təşkil eləmək onlara nəsib olsun. Və bu gözəl gündə öz qızıldan qiymətli vaxtlarından alıb, bu gözəl məclisə dəvət alıb, o dəvəti qəbul edən insanların evladlarına toy nəsib olmasını arzu edirəm. Arzu edirəm ki, onları bura gətirən ayaqları həmişə gözəl əhval ruhiyyədə olan məclislərə aparsın. Təbii ki, bugün biz dostlar nəhatəsindəyik. Bugünkü bu gözəl toy məclisimizin mahnı musiqi payını İmişli rayonunun gözəl bir ansambulu Firdun müəllimin rəhbərliyi ilə və Anar müəllimin köməkliyi ilə idarə edəcək. Gözəl operatorumuz, Səzi qardaşımıza, Vasif qardaşımıza mən minnətdarlığımı bildirirəm. Çünki gələn qonaqlarımızı lentin yaddaşlarına köçürüləcəklər. Çox xahiş edirəm Anar müəllim, zəhmət olsa buyurun. Bu gözəl məclisimizə bir muğam hissəsi ilə açılış verin. Gözəl operatorlarımıza şərait yaradaq ki, gələn qonaqlarımızı lentin yaddaşlarına köçürsün. Zəhmət olsa buyurun. Çox mələk mələk, balaca dəyə qızı təbrik edirik, valideynlərin gözləri aydın olsun qasın qasın. İnşallah, böyük soyunda bundan da gözəl şəraitli qeyd edirik. Bir gözəl musiqi ilə biz də bəyimizi təbrik edirik, qonaqlarınız xoş gəlir, mübarək olsun. Ürəyə canım odlara, yanım orda bu cahanda. Ürəyə canım odlara, yanım orda bu cahanda. Gələcək ölüm bu həsrətə mən qoymasan məni yana yana say. Sa
əsir olmasan uyma lazım kimi hər zülfü tərişan köyü Zırfı perişana könül Kaç o zəncirdən eylər səni divanə könül Nə vəfa eylədi Fərhada vəfasız şirin Verdi könlün yenə ol Xosrubu qubanə könül Meyli olsaydı əgər Züleyxanın o Yusifə Nə o min dərdə düşərdi Nə bu zindana könül Leylinin rəhmi əgər gəlsəydi Məcnunə Eşqi salmazdı onu dəşdi biyabana könül Gözlərin Yusifin eşqində itirdi Yaqub Tapdı gördükdə şəfa olmağı tabana könül Aşinalı qeyləyəndən bər öz yarı ilə İstəməz vahidi görməkliyi biganə könül Mümkün olduqca çalış, yanmaya sanış buduna Mümkün olduqca çalış, yanmaya sanış buduna Uyma mədnun kimi, hər zülfü tərişana kör Düşdü Nəcəb zəhmətə könlüm Sevda səni saldı bu qədər möhlətə könlüm Yar ilə deyib güldüyün anlar necə oldu Həsrət qoyub hicran səni bu möhlətə könlüm Eşq ateşi, gənclik həvəsi bir də gözəllik Cəzb etdi bütün varlığını sənətə könlüm Sənə qardaşım, heç olsun. Mən sadəliyin aşıqıyam, sadə dolanmam. Dostlar deyər, bir mehdi, uyumamısan, şöhrətə görmür, heç olsun. Gündə olsaydı məhə, harına yar olmaz idi. Güneşe erzi cemal eylemsen
Aşığın könlünü yıxmaq gözəlim yaxşı deyil. Tutar ahim səni axir, nə xəyal eyləmsən. Sən ki yoxdun, nə bilirdim əlamı, eşqi nədir? İl içində məni məcnuna misal eyləmsən. Vahid, əhsən sənsən. Tən oxlarına gəldikcə, yığmısan dövrənə bir Şah-ı Cəlal eyləmsən. Şah-ı Cəlal eyləmsən. Yaşaya gül yalan günler ve hal eylemsen. Yaşaya gül yalan bir zar ve hal eylemsen. Ben senin bağrına bülbülün hal eylemsen. Ya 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 ya